Sözleri mena et. Qasımova İlhanı. Məhəbbət və nifrət. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Hislər müxtəlifdir. Bu müxtəlifliyin içində məhəbbət və nifrət adlı bir hislər var ki, bunlar biri-birinə zəncir kimi bağlıdır. Görəsən insan sevdiyinə nifrət edə bilərmi? Səni yaşadığım dünyam qədər sevirəm. Sənə olan nifrətimsə, yaşadığım kədərə bərabərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Səni günəşin şüası qədər sevirəm. Sənə olan nifrətim istiliyinə bərabərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Sənə olan sevgim alovda yanan bir insanın çəkdiyi əzab qədərdir. Sənə olan nifrətimsə dənizdə boğulub imdad diləyən bir insanın fəryadı qədərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Səni bir şeytanın əməli qədər sevirəm. Sənə olan nifrətimsə bir mələyin duası qədərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Səni bir ananın övladını sevəcəyi qədər sevirəm. Sənə olan nifrətimsə bir körpənin anaya sevgisi qədərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Sənə olan sevgim havaya ehtiyacım qədərdir. Sənə olan nifrətim ürək döyüntüləri qədər. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? İki gənc qarşılıqlı bir eşq yaşayır. Sənə olan nifrətim oğlanın qızı sevəcəyi qədərdirsə, sənə olan məhəbbətim qızın oğlana olan sevgisi qədərdir. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? Və nəhayət, sənə olan sevgim elə sənə olan sevgim qədərdir. Sənə olan nifrətimsə elə sənə olan nifrətim qədər. Görəsən bu hislərin hansı çoxdur qəlbimdə? 2007-də yazmışam bu.